İlham Əliyev Rusiya sülh məramlarının hərəkətlərinə niyə göz yumduğunu açıqlayıb. Prezident İlham Əliyev Rusiyanın Qarabağda sülh məramlı qüvvələrin Azərbaycan, Ermənistan və Rusiya liderləri arasında imzalanmış bəyanatda qeyd olunan funksiyalardan kənara çıxdığını bildirdi. O, çərşənbə günü 2020-ci ilin yekunlarına həsr olunmuş müşavirədə deyib ki, noyabrın 10-da imzalanmış bəyanat gələcək fəaliyyət üçün əsas olmalıdır və qeyd edib ki, bu bəyanatdan başqa hər hansı bir digər sənəd imzalanmayıb. Baxmayaraq ki, indi onlar orada humanitar işlərlə məşğuldular. Halbuki, noyabrın 10-da da imzalanmış bəyanatda bu funksiya təsbit edilməyib. Biz buna, necə deyərlər, göz yumuruq. Nə üçün? Çünki başa düşürük ki, orada insanlar yaşayır. Başa düşürük ki, indi qış gəlib, hava soyuqdur. Orada müəyyən işlər görülməlidir ki, bu qış orada yaşayan ermənilər üçün problem yaratmasın. Ona görə biz imkan verdik. İndi yüklərin böyük hissəsi ora Azərbaycan ərazisindən gedir. Biz imkan verdik. Bərdəyə qədər dəmir yolu ilə gedir. Ondan sonra maşınlarla Dağlıq Qarabağa aparılır. Əlbəttə biz imkan verməyə də bilərdik.